Efendim, bugün size ifrazat konusunu danışacağım. İfrazat. Hayvanlardan maddelerin bedenden çıkarılması için ifrazat organları mevcuttur. İfrazat prosesi. İfrazat prosesi organizmlerde hayat faaliyeti neticesinde yaranan ve onun için lazımsız maddelerin çıkarılmasıdır. Bir hücreli hayvanların ekseriyetinde zararlı maddeler ve suyun artığı ifrazat vakuolu ile hariç olunur. Ekser organizmlerde ise zararlı maddelerin çıkarılması için ifrazat sistemi yaranmıştır. Qurdlarda ifrazat sistemi şaxələnmiş kanalcıqlardan, hörümçək ve həşəratlarda malpighi borularından, bəzi xərçənglərdə bir cüt vəzidən ibarətdir. Onurğalı heyvanların ifrazat orqanları bir cüt böyrək olur. Toxuma və orqanlardan gətirilən qan böyrəkdə süzülür. Orqanizm üçün lazımsız olan maddələrdən suyun artığı və mineral maddələrin təmizlənir. Nəticədə sidik yaranır. Sidik axarı ilə sidik kisəsinə gəlir. Sonra isə sidik kanalı ilə xaric edilir.